Cəbrayıl rayonu. Gedirik Xudafərin körpüsünün istiqamət yanına. Xudafərin körpüsü qabaqdadır. Bu da vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri. Azərbaycan-İran sərhədi, dostluq sərhədidir. Düşməni bax, yol boyunca dağıtdırdı bütün kəndləri. Görərkən bir də görürsən ki, hansı vəhşi düşmənlə biz üz-üzəyik. Və bunları gördükcə bir də adam əmin olur ki, biz təkcə öz ərazi bütünlüyümüzü bərpa etməmişik. Biz yırtıcı düşməni məhv eləmişik. Dünyada bir çox müharibələr olur. Bugün də gedir. Bugün də bir çox yerlərdə, bəzi yerlərdə İşğal davam edir, amma inanmıram ki, bu qədər qəddar, bu qədər qeyri-insani bir düşmənlə kimsə üz-üzə qalır. Bizim tarixi qələbəmiz erməni faşizmi üzərində əldə edilmiş qələbədir. Bizim zəfərimiz haqqın, ədalətin bərpasıdır. Və bugün noyabrın 16-sı mənim həyatımda xüsusi tarix olaraq qalacaq. Çünki bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərin körpüsünə yaxınlaşacağıq. Bax, bu dağlar artıq bizimdir. Həmişə bizim olur. Ancaq 30 ilə yaxın düşmən bu dağlarda oturub, bu torpaqlarda oturub, bizim dədə-baba torpağımızda oturub, bizə meydan oxuyur. Xudafərin su anbarı. Aşağımızda.
o tərəf İran, İslam Respublikası, qonşu dövlət, maşınlar da orada gedir. Dağıtılmış evler, vəhşi düşmən tərəfindən dağıtılmış evler, hamısını bərpa edəcək. Cəbrayıl şəhərinə giririk. Burada düşmən özü üçün burada hərbi hissələr yaradıb. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə. Baxın, baxın, bax, Cəbrayıl şəhəri nə günə salıb, mənfur düşmən. Bütün dünya bunu görsün. Görsün və bilsin. Hansı yaramaz düşmənlə biz üz-üzəyidir. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi. Heç vaxt bundan sonra burada azərbaycanlı insanlar yaşamasınlar. Yaşayacağız. Əbədi yaşayacağız. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın, nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini. Bax, buradır Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yox. Bir dənə də bina qoymur. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, ictimai binalar hamısı sökülür. Düşmən tərəfindən cavab verəcək. Beynəlxalq məhkəmələrdə cavab verəcək. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq və onlara qarşı təzminat davası açılacaq. Və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verir. Onlar hesab edirlər ki, bu dağıtıqlardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdırlar. Amma səhv ediblər. Biz qayıtmış, bax, durmuşuq burada. Öz doğma torpağımızda. Cəbrayıl şəhərində. Bütün buraları bərpa edəcək.